Müğənni Səidə Sultan teleproqramların birində həmkarları Vəfa Şərifova, Nəfəs, Zeynəb Həsəni, Şəbnəm Tapdıq, Damla haqqında şok ifadələr işlədi. Lentazın xəbərinə görə müğənni həmin müğənniləri qıcı, civi və sex işçisi adlandırıb. Onları düzəltmək mümkün deyil, çünki onlar elə doğulublar, daxillərində qıcılıq var. Civi, sex işçisi yox. Əsl musiqiçi olmaq lazımdır. Onların təkcə oxuduğu mahnılarda yox, görüntülərində belə problem var, müğənni bildirib.